Özü təqdim edin. Mən İşxəliyev Hüseyin ağa. Deməli 92-ci ildə ilk Azərbaycan yaranan ordusunda fəxrlə deyirəm ki, bir döyüşçü kimi əlimizdən gələni gedib döyüşmüşük. Nə başarmışıq onu eləmişik. Pis yaxşı. Həm də arzularım olub ki, vətənpərvər evlad böyüdüyüm, gələcəyinə biz həyata keçirə bilmədiyimizi evladlarımız keçirsin. Şükür buna ki, buna da nail olmuşuq. 94-dən atəşkəs olandan bugünkü günə kimi 60 yaşım var. Mən 22 ildir mübarizə aparıram, veteranlığımı sübut eləyə bilmədim. Buna şükürlər ki, yəni bu günləri mən sübut eləmişəm ki, veteranam. Qardaş, 3 il geri mənim almadığım mühafizə var da, yəni bu keçmiş. Məhkəmə mənim xeyrimə qərar çıxardıb. Udmuşam məhkəməni. Gəlləm bu məzarın yanına, bu Nərmanovun, sosial təminatın. Deyirəm, məzar müəllim, bəs bu mənim ehtiyacım var, mənim evladım pulluda oxuyur universitetdə. Universitet rəhbərliyi şükür Allaha mənə artdım atdılar. Yəni dedilər ki, ağsaqqal yarısını ödəyin, yarısında 15, ayın 15-nə kimi vaxt veririk. Bunlar deyir ki, biz sizi məhkəməyə veririk. Deyirəm, ay məzar müəllim, verməyə də bilərsiniz. Burada nə var ki, şəxsi bir insan döyür, kimsə döyür, ya nəsə döyür. Bu qardaş, mənim ehtiyacım var, ailəm bu puldan ehtiyacı var, mənim uşağım orada oxuyur. Rəhbərlik sağ olsun, universitet rəhbərliyi. Yəni mənə hörmət elədilər, yaxşı mən verməyim. Başqası verməsin. Onlar o həmən pulla bizim uşaqlarımıza savad verirlər, professor gətirirlər, akademik gətirirlər, milli ruhda böyüdürlər. Bəs mən sənə kişi kimi söhbət elədim ki, qardaş, atdıq bunu kənara. Siz qanunla hərəkət edirsiniz. Gəl bir qeyri-qanunlu. Mənim bu puldan ehtiyacım var. Sizin budur, müharibə veteranına, şəhid ailəsinə, əlillərə Allah şəfa versin, əlillərə hörmətiniz budur. Get kimə deyirsən de, üç etabı keçməlisən. Deyir, amma ki, mənim 61 yaşım var. Mən bundan sonra bir ildə elə bu 2000 pulunu da alacaq. Bu 2000-i verəndə mənə dövlət çökəcək. Nəhayət getdim, mən Babək müəllimin qəbuluna yazıldım. Babək müəllimin mən qəbuluna gedəndə orada nələr gördüm. Babək müəllim kimdir? Babək müəllim şöbə müdiri birbaşa bu işə baxır nazirlikdə. Babək Hüseynov. Mən orada nələr gördüm, nələr gördüm. Bugünkü günə kim mən özümə gələ bilmirəm. Ay ki, bu sosial təminatdan qov mənim xalqım, qov mənim qeyrətli məmur, qardaşlarımız, bacılarımız, o qədər bizim gözəl məmur, milli ruhda böyüyən məmurlarımız var ki, vətənpərvər. Qov onlar da bilsin ki, bu sosial təminatdan asılı olanlar kimlərdir? 50% şikəsli, bemarı, nə bilim, hüququn bilməyənlər. Mən 9-cu insan idim, köməkçi yazdı, biz 2-ci mərtəbəyə. Aktivı zala qaldıranda mən gördüm orada, dərman pulu üçün gələn kim, nə bilim, nə üçün? Ay ki, bunlar gör nələrlə oynayırlar, bunlar kimlərin pulunu yiyirlər? Birinci məhkəmə stansiyası sizin xeyrinizə gələn bəli, verir. Bəli. Nə qədər? 2000 puldur. 2000 pul. Mən də bunlar da o qərardan narazı qalıb apellyasiya verir. Bəli. Dedim ay ki, bu başqa bir, bu, mənim kimlə münaqişəm var? Dövlət bunu verir mənə, 2000 pul nə olan bir şeydir? Ay ki, mənim evladım oxuyur pulluda. Bəs mən sizə dedim, hətta mən belə bir zarafat da elədim ki, məzar müəllimlə. Məzar müəllim demirsə Allah susuz bir ildən sonra. Bir ilə elə mən bilmirəm, yaşayacaq mı, yaşamayacaq? Ay qardaş, 2000 ver mənə, mən sənə notarialla pul şey verib, alanda verərəm sizə. Ay insana day nə deyərlər? Bunlar necə bir insandır? Babək müəllim ağsaqqal, dedim mən sizin vaxtınızı almayacağım. Dedi ağsaqqal, mənim köməkçim sizə zəng vuracaq, narahat olmayın, bu həll olunan bir şeydir. Bu günləri üstündən neçə gün keçib? Bu günləri nə oldu? Budur sizin birintiyiz. Budur bizim mənliyiz. Bu, mən yadınızdan çıxartmayayım ki, biz o vaxtı silaha sarınanda, erməni dığasının qarşısına gedəndə, biz öz anamızın, bacımızın qeyrəti üçün getməmişdik. Sizin də nə tez yadınızdan çıxartdınız? Sizin də anınızın, bacınızın qeyrəti üçün gedmişdik. Belə hörmət qoyursunuz bizə. Belə bir siz şəhidin, nə bilim, veteranın evladına belə bir sizə hörmət qoyursunuz. Ayıb olsun sizin üçün. Buyurun. Ölkə başçımız, cənab prezident həmişə bu məmurlara deyib ki, siz çalışın ümumiyyətlə vətəndaşlara, bu Qarabağ
qazilərinə, Qarabağ veteranlara, şəhid ailələrinə qarşı diqqətlə, söz söhbətsiz, imkan dairəsində yaxınlaşıb. Babək Hüseynov, bəs sizin birintiniz budur. Bəs siz kişi kimi söz verdiniz, mənim köməkçim zəng vuracaq. Bu nə olan bir şeydir? 2000 bir şey. 2000 nə olan bir şeydir? Mən sizinlə kişi cəhətində danışdım, kişi kimi danışdım ki, Babək müəllim, mənim bu puldan ehtiyacım var. Mənim uşağım oxuyur. Mən pul köçürməliyəm. Bəsdirin. Bəsdirin. Bax, şəxsən sizin mənim o iki evladıma borcunuz var. Niyə? Ona görə ki, şükürlər olsun ki, mən milli ruhda vətənpərvər evlad böyük etmişəm. Biri 3-cü kursa 19 yaşım içindədir. Biri bu illəri qəbul olub. Milli ruhda vətənpərvər evlad böyük etmişəm, savaddır. Mən sizdən dövlətliyəm hamınızdan. Çünki mənim tikli pulum yoxdur. Sizin mənim evladlarıma ona görə borcunuz var ki, bu süt pulu deyirlər ha. Mən süt pulu indiyə kimi sizdən almamışam. Niyə görə? Valideyn kimi və süt verən ananın adından. Büyünləri evlatlarımı böyüyüb onların adına haram eləyirəm sizə. Gör, məni kimi nə qədər insanlar sizə haram eləyib. Nə qədər sənə istəyirsiniz? Nə daxili var? Ana uşağı gətirib bu dünyaya. Qardaş, o pul palojundu ver də. Babası kimdir, nənəsi kimdir? Get hava bürosundan kağız gətir. Uşaq doğulanda yağış yağmışdı, gül çıxmışdı. A, fərqi var. Haramınız olsun, burnunuzun deşiyinə dökülsün. Büyünə kimi mən sizə halal eləmirəm. Davam edin. Siz şikəssin, bemarın pulun yiyirsiniz. Bir dəyərmana, bir iciniyə möhtac olan insanların pulun yiyirsiniz. Atalar deyib, bu Azərbaycan xalqında var. Qardaş, zalimin zalimi ol, yıxılanı vurmazlar. Bu Azərbaycan mentalitidir. Göz zalimin zalimi ol da. Sizin nazirlikdən asılı olanlara 90% ehtiyacı olan insanlardır. Səlahətin bilməyən, xəstə, bemar, siz də onların dili, mələk cilidində qəbul edirsiniz, nə bilim, nə yolu ilə, şeytan kimi yola salırsın, bəsdirin də, bəsdirin. Belə söylə yeməzlər, ayıb olsun. Vətənim sağ olsun, dövlətim sağ olsun, dövlətin başında mənim bu günləri 61 yaşım var, mən bugün də hazıram, dövlət başçısı bir gün qərar versin, mən bugün döyüşməyə də hazıram. Amma ar olsun, qoy mənim vətənpərvər, mənim o qeyrətli, namuslu qardaşlarım, bacılarım, məmurlarım baxsınlar, görsünlər ki, bunlar kimlərdir. Bizdə çoxdur qeyrətli, namuslu, milli ruhda böyüyən məmurlar. Sadəcə olaraq mən onları tanış eləmək istəyirəm ki, gör bunlar kimdir, bunların mənliyi nədir. Aparıb o haram pulu nəvələrinə, nəticələrinə gizirirlər. Sağ olun.